Şəmkirdə 16 yaşlı gənci ildırım vuraraq öldürüb. İlham Qarayev heyvan otaran zaman onu ildırım vurub. Hazırda hadisə ilə bağlı araşdırma aparılır. Qeyd edək ki, hər il dünyada 3000-ə yaxın insan ildırım vurma nəticəsində dünyasını dəyişir. Bu isə ildırım vurma hallarından qorunmaq məsələsini aktuallaşdırır. Bəs bunun üçün nə etməliyik? Fövqəladə Hallar Nazirliyinin mütəxəssislərinin sözlərinə görə, açıq sahədə şiddətli şimşək və yağış altında saçların elektrikləşməsi və qalxdığı hiss edilirsə, bu ildırımın baş verəcəyinə xəbər verir. Belə hallarda ayaqlar birləşmiş vəziyyətdə dərhal diz üstə yerə çökülməli, əlləri dizlərin üstünə qoyub önə əyilmək tövsiyə olunur. Bu formaya embrion, yəni ana qarnındakı körpə vəziyyəti deyilir. Yağışlı və göy gurultulu havada küçədə olarkən ildırımdan qorunmaq üçün bayraq, işıq və buna bənzər digər metal dirəklərdən uzaqda dayanmaq mütləqdir. Şimşək çaxan vaxt çətirlə gəzmək də məsləhət deyil, çünki çətirin metal çubuqları da ildırımı cəlb edir. Telefon, bluetoothlu qulaqçıqlar da ildırımda təhlükə yarada bilər. Bundan əlavə, insanlar ildırım çaxan zaman açıq havadadılarsa, ən azından bir-birlərindən 1 metr yarım, 2 metr aralı dayanmalıdır.